Mən pirincədə səs vermişəm. Bu gün də pirinc etməmişim, həll eləmir. Həll etdimir. Yəni bu hökumət heç nədir. Mən başqa adama səs versəm, bu gün İlham Əliyevdən kömək gözləməzdim. Ki mənim üzüm kəsməzdi ki, niyə gedim bunlardan kömək istəyim? Axı mən bunlara səs verməmişəm. Bərdə şəhər sakini Samir İmanverdiyev polis əməkdaşları tərəfindən təqib olunduğunu iddia edir. Samir İmanverdiyevin sözlərinə görə onu dələduzluqda ittiham edirlər. Şikayətçi bildirib ki, onun üzərinə şər ataraq hədə qorxu yolu ilə vətəndaşdan 10.000 manat almaqda ittiham edirlər. Samir İmanverdiyevin sözlərinə görə hazırda onun evinin ətrafında polislər toplaşıb. Deməli, mənə məlumat sızdı ki, məni həbs eləmək istəyirlər. Hər kəsin hər yerdə bir tanışı var da, nəsə bir məlumat ala bilir. Mən də məlumat aldım ki, bunlar məni həbs eləmək istəyirlər və plan hazırdır. Mənim üstümə şər atırlar. Güya ki, mən kimdənsə, yəni qarşı tərəfin adamlarının birindən, güya ondan 10.000 manat pul almışam, ona hədə qorxu gəlmişəm və yaxud nə eləmişəm. Amma yalan sözdür. Çünki məndə olan material məni yox, onları məhv edir əslində. Məndə elə materiallar var ki, yəni o işlə əlaqədar onların mənə borcu var, mənim onlara yoxdur. Amma bunlar mənə şərbətən atırlar. 3-4 gündür mənə zəhlər gəlir, mənə hədələyirlər. Mənim evimə 3 nəfər basqın eləyibdi, ayrı-ayrı şəxslər. Ondan sonra məndə olan məlumata görə, məlumat da verən o vəzifədə işləyənlərdəndir. Yəni kənar şəxslər deyil, kənar şəxs nə bilir ki, orada nə baş verir. Mənə verilən məlumata görə məni həbs eləmək istəyirlər. Mən də bunu bildim ki, həbsdir. Yəni sadəcə olaraq niyə getmədim? Hal-hazırda mən Bərdədəyəm. Bu gün də telefonum dağılır, çoxlu zəng gəlir mənə. Amma dünən bu zəhərə cavab vermişəm. Banditizmdir bu. Mənə dəvət eləyirdi dünənlərim. Bu gün üçün mən saat 12-də, 11-12 arası orada olmalıydım. Uzaq 12-yə qədər orada olmalıydım bu gün üçün. Amma getmədim. Hal-hazırda evdəyəm, Bərdə rayonundayam. Çünki getmədim ki, gedim özüm onlara təslim olum ki, hə, gəlmişəm, tut məni bas içə. Deməli, polislər qapıdan getmir. Siftə iki polis idi. Biri maşında oturmuşdu, biri də darvazadan içəri girmişdi. Dedi ki, gedə şöbəyə. Mən də dedim ki, getmirəm. O da zəhvurla şöbəyə. Nə nələrsə bilmirəm, nə danışlarsa bilmirəm. Polislər çoxaldı, maşınlar çoxaldı. Yəni, hal-hazırda evimi polislər mühasirəyə alıblar. Və məndən tələb edirlər ki, bizlə polis şöbəsindən getməsin. Mən də həyətdə onlar gözləyir, mən çölə çıxa bilmirəm, pəncərədən danışıram onlarla. Mənimlə tələb edirlər ki, gedək şöbəyə. Mən də getmək istəmirəm, onlar da deyir ki, sən polisin əmrinə tabə olmursan. İşə burada bir şərrəmə. Şərrəmi deyim, nə bilim. Məni adam kimi dəvət edə gəlim də, sən məni belə məcbur şöbəyə çağırırsan. Mən cinayətkar deyiləm, nə bilim bir... Bir səhv hərəkətim olmayıb, mən ağarmışam ki, haqqımı istəmişəm, haqqımı da verə bilmirsən, vermə də. Niyə də mənə elə şöbəyə bu cür apartdırırsan? Məni şöbəyə dəvət eləsəydə, mən əvvəldən şöbəyə, Bərdə şöbəsinə getmişəm də əvvəl, yenə də gedərəm də Bərdə şöbəsinə. Bunlar məni Bakıya çağırıb, mən də Bakıya getmirəm. Bərdənin polisi prokuror harada vardı ki, mən Bakıya gedirəm. Amma indi bunlar məni, bunların danışıqlarını belə başa düşürəm ki, yəni, buna bu cür deyir ki, məni bunlar götürüb təhvil verəcəklər banditizmə. Bunlar məni aparvora vermək istəyirlər. Mən də banditizmə getmək istəmirəm. Niyə Bərdənin polisi prokuroru yoxdur ki, Bərdənin 4 dənə hakimi var. Bərdənin məhkəməsi yoxdur ki, bunlar məni Bakıya verirlər işimi. Niyə mənim işimi Bərdə baxmır, mənim işimi Bakıya göndərirlər. Mənim vəziyyətimi niyə qaraşdırmaq istəyirlər bunlar? Hal-hazırda yəni evimdəyəm, öz otağımdayam, evimdəyəm, amma məcburam ki, otağımdan çıxam və mən gedəm şöbəyə. Məcburam ona görə ki, çöldən səslərlə bir qışqırır ki, yəni çıx çölə də gedək. Telefonuma da zəng eləyirlər ki, çıx çölə gedək. Telefonuma zəng eləyir, zəng açıram, deyir, çıx gedək. Yəni, belə başa düşürəm ki, yəni,
belə təslim olub getməsəm də məcbur onsuz evə gedəcəklər. Yəni qapını da sındırmaq olsa eləyəcəklər bunlar. 18.00 tamamda. Mən sizə bir məlumat verməsəm, bu haqda mən haqda efirə məlumat verir ki, yəni bu adam haqqını istədi, bunu tutdular. Deməli, 18.00-a qədər amma zəngimi gözdə. Onlara mən deyəcəm ki, 18.00-da deyəcəm ki, mən bu, gedim evə, imkan versələr, verəcəklər, danışam sizdən. Yox, əgər imkan verməsə, bil, nə bilirsən elə gələn. İstəmələm, mən bu hökumət yazıq vəziyyətə qoyub, sonra mənim yazıq günümü görsün. İstəmələm, mən bu, nə bilim, belə... Mənim səsimdə heç nəyə verməyin, efirə utanıram. Sıx, mənim səsimi özünüzə saxlayın. Mənim dilimdən hansısa bir jurnalist biri mənim sözlərimi efirə versin, mənim dilimdən. Sonra o jurnalistə də desələr ki, sən vətəndaşın adından niyə danışırsan, vətəndaş da, o da, bax, mənim bu səs danışıqlarımı onda özünüzə subut kimi saxlayın ki, yəni vətəndaş bunu özü xahiş edir. Mən kanal 13-dən xahiş edirəm ki, mənim hal-hazırda düşdüyüm durumu ictimaiyyətə çatdırsın.